Azərbaycanın sülh istiqamətində atdığı bütün səylərə baxmayaraq, ermənilər öz hissətlərini gizlədə bilmirlər. Uzun illər torpaqlarımızı işğal altında saxlayan bədnam qonşumuz hətta Bakının sülh çağırışına da məhəl qoymayaraq düşmənçilik mövqeyini hələ də sərgiləyir. Daim ölkə sərhədlərində. Eləcə də Rusiya sülhməranlıq kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan torpaqlarında təxribatlar törətməklə gündəmdə olan Ermənlilər bu azmuş kimi özlərinin qeyri-insani hərəkətlərini davam etdirmək üçün az yaşlılardan da istifadə edirlər. Sosial şəbəkələrin erməni segmentində əlində hərbi məqsədlərlə istifadə olunan silahla çəkilmiş az yaşlının görüntüləri yayılıb. Qeyd olunur ki, görüntülər Xan kəndində qeydə alınıb. Bu fakt həm də onların nə qədər mənfur xislətə malik olduqlarını bir daha nümayiş etdirir. Qeyd edək ki, bənzər hadisənin bundan əvvəl də tərcələndiyinə dəfələrlə şahid olmuşuq.